Naxçıvan Dövlət Universitetinin magistratura və doktorantura mərkəzində Bakı Slavyan Universiteti ilə Naxçıvan Dövlət Universiteti arasında əməkdaşlıq müqaviləsinin imzalanması ilə əlaqədar tədbir keçirilib. Tədbirdə Naxçıvan Dövlət Universitetinin rektoru Elbrus İsayev, Bakı Slavyan Universitetinin rektoru Anar Nağıyev, Milli Məclisin deputatı, Bakı Slavyan Universitetinin jurnalistika kafedrasının müdiri Vüqar Rəhimzadə, tərəfdaş universitetlərin nümayəndələri, müəllim və tələbələr iştirak ediblər. Tədbirdə Bakı Slavyan Universitetinin rektoru Anar Nağıyev, Naxçıvan Dövlət Universitetinin rektoru Elbrus İsayev və Milli Məclisin deputatı Bakı Slavyan Universitetinin jurnalistika kafedrasının müdiri Vüqar Rəhimzadə çıxış ediblər. Natiqlər Naxçıvan Dövlət Universitetinin inklüzivliklə bağlı tədbirə ev sahibliyi etməsini, bu yöndə fəaliyyətini yüksək qiymətləndirib, Bakı Slavyan Universiteti və Naxçıvan Dövlət Universiteti arasında rəsmiləşən əməkdaşlığın daha geniş fəaliyyətə təkan verəcəyini qeyd ediblər. Sonra Naxçıvan Dövlət Universiteti ilə Bakı Slavyan Universiteti arasında əməkdaşlıq müqaviləsi imzalanıb. Rektor Elbrus İsayev birgə əməkdaşlıq münasibəti ilə Bakı Slavyan Universitetinin rektoru Anar Nağıyevə tədbirdən xatirə olaraq Naxçıvan Dövlət Universitetinin İncəsənət Fakültəsinin tələbələrinin əl işi olan rəsm əsəri hədiyyə edib. Sonda Naxçıvan Dövlət Universitetinin və tərəfdaş universitetlərin inklüziv təhsil, nailiyyətlər və qarşıda duran vəzifələr mövzusunda 1-ci Respublika Elmi Konfransında iştirak edən əməkdaşlarına sertifikatlar təqdim edilib. Slavyan Universiteti bilirsiniz daha çox pedaqoji profilli universitetdir. Pedaqoji kadr hazırlığında da Slavyan Universiteti ilə birgə əməkdaşlıq niyyətimiz var və bu niyyəti gerçəkləşdirmək üçün biz bugün eyni zamanda Slavyan Universiteti və onun rektoru hörmətli Anar müəllimlə birgə əməkdaşlıq memorandumunu imzalamışıq. Universitetlərimiz arasında olan sıx və əməkdaşlıq münasibətlərini həm də rəsmiləşdirmək qərarına gəldik və bu günlərim Bakı Slavyan Universiteti ilə Naxçıvan Dövlət Universiteti arasında biz əməkdaşlıq memorandumu imzaladıq. Əməkdaşlıq memorandumu istər bütövlükdə kreditlərin tanınması, istər təhsilin təşkili, istər ixtisas artırma və təlimlər kontekstində universitetlər arasında əməkdaşlıq olmaqla yanaşı, tələbə mübadiləsi, müəllim mübadiləsi, akademik mübadilələr olmaqla yanaşı, eyni zamanda Bakı Slavyan Universitetinin daha geniş mənada inklüziv təhsillə bağlı olan təcrübələrinin bölüşülməsi ilə yanaşı əməkdaşlıq eləmək üçün bu müqavilələri, bu memorandumları imzaladıq. Əminəm ki, bu istər Naxçıvan Dövlət Universiteti üçün, istər Bakı Slavyan Universiteti üçün, istərsə də bütövlükdə təhsil və elm camiyyəmiz üçün uğurlu belə deyək, proseslərin tərkib hissəsini təşkil edəcəkdir. Bugün Naxçıvan Dövlət Universiteti ilə Bakı Slavyan Universiteti arasında əməkdaşlıq müqaviləsi imzalandı və düşünürəm ki, bu müqavilə ümumiyyətlə həm iki universitet arasında qarşılıqlı təcrübə mübadiləsi şəraitində kifayət qədər zəngin, gələcəkdə mühüm təhsilimizə töhfələr verəcək və bugün Naxçıvan Dövlət Universiteti doğrudan da ölkənin aparıcı universitetlərindən biri olmaqla, eyni zamanda Bakı Slavyan Universiteti aparıcı universitet olmaqla belə bir əməkdaşlığa, belə deyək ki, imza atılması həm universitetdə təhsilin, elmin inkişafında mühüm töhfələr verəcək. Kifayət Mahmudova, Akşin Məhərrəmov, Endo Xəbər.